Tərtər rayon icra başçısı Müstəqim Məmmədovdan kanalımıza daxil olan şikayetlerden biri de Tərtər rayon Hacıqarvənd kənd sakini olan Nazlı Mehdiyevanındır. Vətəndaş bildirir ki, onun qaynatasına 1997-ci ildə Heydər Əliyevin imzaladığı sərəncəm əsasında çaylı ərazisindən torpaq sahəsi verilib. Qaynatası və həyat yoldaşı dünyasını dəyişikdən sonra torpaq Nazlı Mehdiyevanın adına keçib. Lakin sənədlərinin qaydasında olduğunu və vaxtlı-vaxtında vergisini də ödədiyini bildirən vətəndaşın Müstəqim Məmmədov tərəfindən torpaqları əlindən alınıb və saxta sənədlə patron şirkətinin istifadəsinə verilib. Aidiyyət orqanlara müraciət etdiyini və vəzifəli şəxslərlə görüşdüyünü bildirən müsahibimiz, qəbulunda olduğu hər şəxsin sənədlərinə görə torpağın ona məxsus olduğunu bildirdiyini, lakin patron şirkətinin məsul şəxsləri ilə görüşdükdə onların da vətəndaşa Tərtər rayon icra hakimiyyəti başçısının verdiyi saxta sənədi göstərdiklərini qeyd edir. Daha ətraflı video reportajda. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq. Qəhrəman Tərtərin Hacıqarvənd kənd sakiniyəm. Mehdiyev Nazlı Qəmbər qızı. İki şəhid bağışlayan, bir milli qəhrəman mamasıyam. 4 dənə də qazimiz var bizim. Biz 97-ci ildə bizə çaylı ərazisindən mənim qaynatam Məhəmməd kişiyə o torpaq verilibdir. Prezident Ulu Öndərimiz tərəfindən, Allah ona rəhmət eləsin. Amma indi gəlmişik, biz indiyə qədər bu yeri işlətmişik, vergisini vaxtı-vaxtında ödəmişik. Nə lazımdır? Sənədlərimiz də əlimizdə düz. İndi Müstəqim Məmmədov mənim torpağımı 2013-də o torpağı keçirdi, qaynatam rəhmətə gedib, ondan sonra keçirdiflər mənim adıma. Mənim yoldaşım öldüyünə görə keçirdiflər mənim adıma ki, orada bir belə adam da dolanır. Şəhid ailələri, qazi ailələri, hamısı oradan dolanır. İndi də Müstəqim Məmmədov bizi qoymur oradan istifadə eləyək. Mənim torpağımı verib patron şirkətinə satıb, küllü miqdər pula. Bizi yaxın bıraxmır. Sənət üstə sənət çıxardıbdır Müstəqim Məmmədov. Müstəqim Məmmədov tərtəri talanlayıb, indi də keçib torpağa. Torpağı təmiz satıb. Mənim Müstəqim Məmmədov kağız almalıydı ki, bu yeri sənəti ləğv eləməliydi. Sənəti məndən almalıydı, ayrı sənət çıxartmalıydı. Amma Müstəqim Məmmədov nə sənət almayıb məndən, nə sənət şey eləməyib. Müstəqim Məmmədov verirdi şeyi, kağızı verib patron şirkətinə. MMC-di nədir, bax ora verib. Mən də bütün hər orqanlara şikayət eləmişəm. Mehriban xanımın qəbulunda olmuşam, Arif müəllimin qəbulunda olmuşam, Əli müəllimin qəbulunda olmuşam. Hamısı bana deyib ki, get yerin sənətin əlində 38 dənə mənim yerimin müqaviləsi var sənətimdə. Bana deyib get yerini istifadə elə. Baxıram ki, mənim yerimi gəl patron şirkət təkif. Pusatları mənim yerim yarı hissəsini əkiflər. Mənə indi Müstəqim Məmmədov şey verib, kağız verib ona, gedib qupça çıxartdırıb. Qupça göstərir mənə. Mən də deyirəm, bəbi sənətin üstə sənət çıxmaz axı. Bütün adamların hamısının yanında olmuşam, prezident aparatında da olmuşam. Hamısı mənə deyir ki, sənətlərim düz, 38 dənə mənim sənətimin vaxtı var. Amma Müstəqim Məmmədov mənim sənətimi öz yanından ləğv eləyir. İndi ləğv eləyir, eləmir. Adını nə qoyub, adını nə qoyub? Adı deyir ki, gəlmə bura yaxın. Mən gedirəm ora, mənə deyir bura yaxın gəlmə. Torpağı vermişəm MMC-yə. Çünki küllü miqdarda pul alıb onlardan. Siz onu məhkəməyə vermişsiniz mi? Məhkəmə yox, məhkəməyə verməmişəm. Məhkəməyə versəm də məhkəmə onun sözünü deyir. Mən prokurorun da yanında olmuşam. Rəhmətə gedən prokurorun da yanında olmuşam. Ona da mən sözümü demişəm. Bütün hər orqanlara gedib şikayətimi eləmişəm. Mən hamısı deyir ki, sənətin düzdür, yer də sənindir. İndiyə qədər ortalığa çıxmırdılar. İndi 5-6 gündür çıxıblar, yenə əkiflər yerimi. Bilsən kimdir? Erşad o adamdılar ki, onlar patrondurlar da. Simişkə əkirlər, meyvə ağaçları əkirlər. Onların hamısının arasını narkotik əkirlər. Onunla varlanırlar. İndi də işləri bir də hökumətdədir. Bu satları şey oynayırlar. Nədir? Lato oynayırlar. Qumar oynayırlar. Qumarda nə qədər puludur durub. O da mənim kimsinin torpağının puludur. İşlədirlər, Müstəqim Məmmədov alır, onların sübçü diyasını yazdırır onlara, şərkinə durur. Müstəqim Məmmədov məhkəməni də susturacaq, bütün orqanları susturan Müstəqim, oranı susturmayacaq, bütün tərtəri alır Müstəqim Məmmədov. İki ildir mənim torpağımı, deyirəm, bizi yaxın bıraxmır. Orada şəhid ailələrin heyvanı var, qazilərin heyvanı var, hamısının uşaqları orada heyvan saxlayır, mən də onun içində olmaqla.
Mənim kızım da, oğlum da, hamısı orada işləyirlər, orada heyvan saxlayırlar. Bə biz nə ilə dolanmalıyıq? Müstəqim Məmmədovun məndən yuxarı çay ərazisində, su qovşanın altında. 250 hektar qaynənəsi Səkinə Xıdır qızının adına yer var.